Avqustun 4-də Qaradağ rayonu Qobu qəsəbəsi ərazisində 1989-cu il təvəllüdlü Bəhruz Məmmədov kəsici-deşici alətlə qətlə yetirilib. Bəhruz Məmmədov fotoqraf kimi fəaliyyət göstərib. Qeyd edək ki, faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Bəhruz Məmmədovun qonşusu 1990-cı il təvəllüdlü Nahid Həsənov iş üzrə şübhəli şəxs qismində tutulub.